Peşə təhsili pilləsi üzrə müraciət edənlərin yekun sayı açıqlanıb. 2020-2021-ci tədris ili üzrə tələbə qəbulu prosesində 13.946 şəxs elektron qaydada qeydiyyatdan keçib. Qeydiyyatdan keçənlərin 11.743-ü ixtisas seçib. Ötən illə müqayisədə peşə təhsili almaq istəyən şəxslərin sayında 27% artım müşahidə olunub. Qəbul 120 ixtisas üzrə aparılır. Peşə təhsil müəssisələrinə maraq gənclər arasında var. Bu əsasən də ikili proqramlar ki burada işə götürənlərlə birgə proqramlar tətbiq olunur. Bu proqramlar çərçivəsində gənclər peşə təhsil müəssisələrinə müraciət etmişdir. Bu dövr ərzində qəbulla əlaqədar həm tərəfimizdən açılmış qaynar xəttdə, həmçinin sosial mediada müraciətlər, e-mail vasitəsilə müraciətlər təxminən 3000-ə yaxın vətəndaşlar tərəfindən müraciətlər olmuşdur. Vətəndaşlar tərəfindən edilən müraciətlər hal-hazırda da cavablandırılır. Ancaq sabahdan etibarən müəssisələrdə sənəd qəbul olacaqdır. Sənəd qəbulundan 26-31 avqust tarixlərində baş tutacaqdır. Bundan sonraki dövrdə isə ikinci mərhələdə olan qəbulla bağlı məlumat veriləcəkdir.